Gel gel gel. Berlin'de Azerbaycan səfirliyinin yayının karşısında. Gelindi. Səfir Ramin Həsənovdan müsahibə almağa çalışacak. Düyməsini basdım, onun düyməsini düzdür. İlham Əliyev naziri vasitəsilə baxdım. Gel gel gel. Görək, Ramin Həsənov bizi qəbul edəcək. Əslində sualım var ona. Sualım ondan ibarətdir ki, onun ağası olan Elmar Məmmədyarov nazir New York'da 4 milyona oğluna 2 mənzil alıbdır. O pulu haradan alıbdır? Şimdi Elmar Məmmədyarova çata bilmirik, müsahibə ala bilmirik ondan. Görək, səfiri burada oturubdur. Görək, cavab verəcək o. Yavrum müəllim, eşli sən mənim. Yadımdadır. 2018-ci ilin aprel ayının 11-də sürbətçilərini göndərmiş. Niyə təşkilatçılıq edərək? Üzərimə. Tural Sadıqlı. Ha. Ha, cavab vermir. Abi boy verir. Ha, neyse. Yəqin onda buradan bizi izləyər. Elman Məmmədyarovun özü. Bəlkə də ağası İlham Əliyev özü izlədi. Mənə maraqlıdır. Yəni bizim pulumuzdan alıb, oğradığı pulla. O 4 milyon dollara New York'da 2 mənzili necə almışsan sən? Cavab ver də zəhmət olmasa. Öz işindir. Mətbuat xidməti bildirmişdi ki, bu nazirin öz işidir. Düzdür, sizin işiniz ölkədə talamaqdır. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.